Salam dəyərli həmvətənlər, əz azərbaycanlılar, hörmətli Diktator TV izləyiciləri. Hər birinizi salamlayıram, xoş gördük. Axşamınız xeyir olsun. Xahiş edirəm, canlı yayını bəyənin, paylaşın. Hər bir kəsdən izləyənlərdən canlı yayını bəyənsin, paylaşsın. Keçək, başlayaq, bismillah eləyək, başlayaq. Həm İlham Əliyev, DTX canımızın bizim canımızı vurmaqdan məşğullar. Qoy vursunlar, qoy vursunlar. Biz bir nəfərə də olsa yenə səsimizi satdıracaq. Əsas odur ki, qoy bir nəfər, mən həqiqətən sevinərəm ki, mənim danışdığımdan bir nəfər öz çıxıb haqqını tələb eləyəcək, öz hüquqlarını tələb eləyəcək, bu Əliyev rejiminə qarşı çıxıb mübarizə aparacaq. Mən necə həqiqətən mutlu olaram ki, yəni belə insanlara mən faydam olacaq mənim. Yəni ölkədə bir gün baxırıq, ölkədə əməli başlayır. Yəni deyir o gündə bir qulaq deyir, gündə bir söz eşitməsə kar olar. Bu gün Azərbaycanda həqiqətən yəni vəziyyət elə bir bu gün elə bir şeyə gəlib çıxıb ki, yəni çıxırlar artıq özümüzü söylürlər, özümüzü döyürlər, şəhid analarımızı təqdir edirlər. Heç kim buna çıxıb qardaş, heç bir reaksiya vermir. Amma nədənsə bugün baxırıq, görürük ki, toyda zakazımızı kəsəndə bir-birimizin basıb gözünü çıxarırıq. Yəni belə, nə bilim, küçənin qırağından gedirik, kimsə bizə bir dənə belə baxsa, qaqaş nə olur, nə baxırsan. Yəni, gəlin bir reallıqdan razılaşaq da bugün. Azərbaycanda vəziyyət budur. Bugün biz baxırıq, görürük ki, biz nəyə qoyub, nəyə axtarırıq? Biz, ümumiyyətlə, biz nə istəyirik? Bizim bu Azərbaycan xalqının bir, ümumiyyətlə, bir oturub bir gələcəyin fikirləşdi mi? Biz, həqiqətən, indi ola bilər, indi bəziləri üçün mənim bu dediklərim gülməyə gəlir, amma biz bu məsələnin ciddiyyətinə dərinindən bir şey eləmirik. Görmürük ki, qardaş, biz bu nə həyatda yaşayırıq biz? Bax, bu nə həyatda biz yaşayırıq da, qardaş. Hər bir insanın namusu, qeyrəti yalnız onun ailəsindən ibarət olunur. Görün, vəziyyətə bax, nəsiz. Bu gün namus, qeyrət, əvvəllər bir baxardı, qardaş, bu torpaq uğrunda, bu vətən uğrunda cəmat, bu bayraq üçün cəmat qan tökür, qardaş. Amma bu gün bu bayrağı öz ölkəmizdə biz qaldıra bilmirik. Bu bayraq ayaqlar altına atılır, biz buna çıxıb etiraz edəmirik. Halbuki, o bayraq üçün qan tökür, baş kəsən insanlar olur. Canından keçən insanlar oldu, vuruşan insanlar, o bayrağı yaratmaq üçün, o bayrağı qorumaq üçün kimlər nələr eləyib deyiz, bunu bilirsinizmi? Amma bugün bizim üçün o insanlar hansı ki, bu bayrağı yaşatmaq üçün, bu vətənə yaşatmaq üçün canından keçən insanlar ola-ola, bugün biz yalnız həmin insanlar bugün, məsələn, bugün biz ancaq bax buna görə bax biabırçılığımız budur ki əvvəllər o insanlar o bayrağı, o vətəni özləri üçün namus bilirlərdi. Namus, qeyrət. Amma bu gün namus bizim üçün ancaq öz anabacımız, öz nə bilim ailə üzvlərimiz. Bəs vətən, bəs torpaq. Yaxşı, bəs bu torpaq üçün, bu vətən üçün canını verənlər indi belə çıxırdı ki, onlar bu şeydir. Bunlar namus şey, yəni çox, yəni, belə bir şey, qardaş, bugün çox, həqiqətən, ürək ağrıcı bir, son zamanlar ürəyimiz ağrıcı bir şeylərlə biz oturub şey edirik, qardaş. Yəni, belə olmaz, biraz şey eləmək lazımdır, vətən qədri, torpaq qədri, bayraq qədri, qardaş, bu bayraq insan, bir vətəndaşın milli mənsubiyyətidir, onun hər şey deməkdir, canlıcı, hər şey deməkdir, ümumiyyətdir. Siz niyə belə şey edirsiniz? Dəyərli Araz bəy, Araz bizim Qarabağ qazimiz. Bax, biri fakt. Namus, qeyrət, bax, göz qabağındadır bu insan. Bax, Araz Quliyev, Qarabağ qazisidir. Bizim namus, qeyrət simvolumuzdur bu insan. Ona görə namus, qeyrət simvoludur ki, bu insan bugün bizim bu Azərbaycanda ayaq basıb gəzməyimiz üçün, yaşamağımız üçün bu insan getdi, öz canından bir parçasını itirdi orada. Qazi oldu. Qarabağ qazisi oldu. Hansı ki, bizim bugün yaxşı yaşamağımız üçün bu insan vuruşdu. Bu insan, bax, bugün
bunun, bu insanın vuruşduğunun nəticəsi olarak getdi bir ay həbsdə yatdı. Görürsünüz mü? Yaxşı, bu hakimiyyət, bu bak bu namusa, qeyrətə, milli mənəvi dəyərlərə, əxlaqa, vətənpərvərliyə önəm vermir, vermir. Yaxşı, bəs biz millətə, millət olaraq bizə nə olubdur? Xalq olaraq bəs bizlərə nə olubdur? Bax. Niyə bax, bax Araz bəy kimlərə, Tofiq Yabıl kimlərə, Babək Həsanov kimi, nə bilim, bugün görün nə gündəyək ki, bizim Qarabağ qazilərimiz həbsdə yatır. Bax, niyə biz bu insanlara sahib çıxa bilmirik? Bax, biz niyə bu insanlara sahib çıxa bilmirik bugün? Ha, qardaş, bax, niyə? Bugün niyə görə sahib çıxa bilmirik bu insanlara? Ona görə sahib çıxa bilmirik ki, bugün, bugün bizə millət olaraq, xalq olaraq vətənpərvərlik, milli mənəvi dəyərlər, mentalitet, ondan sonra mən azərbaycançılıq, bizə belə bir şey lazım deyil. Bizə ancaq nə lazımdır? Nə lazımdır bizə? Show biznesdə nə baş verdi? Xoşqadəm orada çıxdı, nə dedi? Ondan sonra Zaurun verilişində nələr oldu? Yəni bizə bugün oturub bəzi insanlar var ki, adamı yandırıb tökəyin. Bax budur. Bugün bəzi insanlar var ki, otururlar o verilişlərin başlama saatının saniyəsinə kimi oturub gözləyirlər ki, Zaurun verilişi başlayacaq, mən oturub buna baxım. Bax, bugün Zaur kimlər, Xoşqədəm kimlər bugün bizə əxlağımızı unuttururlar, milli mənəvi dəyərlərimizi unuttururlar, mentalitetimizi unuttururlar, ümumiyyətlə vətən sevgimizi bizim beyinlərimizdən çıxartmağa çalışırlar. Bu Əliyev, mən hər zaman deyirəm, yenə deyirəm, bu Əliyev rejiminin siyasəti bundan ibarətdir. Azərbaycanlıların qəlbindən azərbaycanlılığı silib atmaq, geylik, fahişəlik, ancaq bu ölkə gündəmində ancaq nədir, nə olsun ölkə gündəmi, ancaq toy bayram şənli olsun. Heç o bayram günlərində, gəl indi düz danışanda, bayram günlərində çıxırsız şəhərə atəş və şanlıq. Heç ora çıxanda azda da olsa bir, mən şəxsən qardaş, mən şəxsən düzdür, mən indi Avropada yaşıram. Mən şəxsən öz adıma utanıram mən. And olsun Allah utanıram. O bayramda çıxırsan, bayram eləyərlər, bayram etmək, bilirsiniz kimin haqqıdır? Bugün sənin torpağın işğal altındadır. Sən hansı günün və bayram edirsən? Baxırsan, cavan-cavan oğlanlar çıxırlar belə-belə ləzdinq oynayırlar. Yəni, biyabır şəkildə. Biz hansı günümüzə görə bayram edib o rəqs eləyirik orada? Orada anlaşırıq ki, o hakimiyyətin tulalardır. Orada oxuyanlar da hakimiyyətə xidmət edən müğənnilərdir. İlham Əliyev onlara o fahişələrə, geylərə xalq arasında verib, onları gətirir millətin başını qatmaq üçün ora çıxardıb oxudururlar. Yaxşı, bəs bizə nə olub millət olaraq? Heç olmasa o, oturub o konserdə baxanda, oturub öz-özünə bir fikirləşdinmi? Xocalıda nələr olubdu? Biz onu fikirləşdinmi? Bizim Qarabağ qazilərimiz, şəhidlərimiz oturub, heç olmasa o gözünün önündən o konsertə qulaq asıb, orada canla başla rəqs eləyəndə heç oturub öz-özünə bir sual verdinmi? Ayda, kaşçı, bizim o şəhidlərimiz də bugün burada iştirak eləyərdi. Və s. və ilə axar. Görürsünüz mü? Əlbəttə, biz düşünmürük. Düşünmək, nəyə görə biz bunları düşünməliyik? Azlıq olsun, kef olsun. İlham Əliyev bugün əməli başlı Azərbaycanda azlıq olsun, kef olsun siyasəti yaradır. Qoy acından ölək, qoy balalarımız acından ölsün, bir tikə çörəyə möhtac qalaq, İlham Əliyev bu xalqda məzələnsin, mırt tutsun, 190 manatı o belə cəmaat da oynayırlar. Bax, bugün İlham Əliyev həmin bax şeylə məşğuldur bugün Azərbaycanda. And olsun Allah, həmin bax siyasətlə məşğuldur bugün Azərbaycanda. Bugün, bax, xəbərlər, məlumat paylaşırsan, deyirsən, korrupsiya faktorunu açıb dökürəm mən, deyirəm, ay, görün, bu şərəfsiz hakimiyyət bizi biabır elədi, öz ölkəmizdə biabır elədiyi bəhs söylüyor. And olsun Allah dostlar, onu da qeyd edelim ki, erməni mətbuatı, mən YouTube-dan izləyirəm, Instagram-dan izləyirəm, mən izləyirəm, izləmək, o izləmək yox, göz gəzdirirəm də, görüm, erməni mətbuatı Azərbaycan haqqında nə paylaşır, and olsun Allah dostlar. Ancaq bizdən paylaşırlar. Bax, məsələn, sizə deyim, Azərbaycanda o polis şəhid anası necə sürüyür. Ermənilər onu paylaşır, göstərir ki, bax, budur, bax, bu ölkə deyir ki, bizdə milli ruh var, vətənpərvərlik var, nə bilim, vətən sevgisi var. Görürsünüzmü, polislər
şəhid analarını, insanları necə əzib tapdalayıb keçir. Sanki bunu Azərbaycanda eləmir, hansısa bir qeyri vətəndaş eləyir. Görürsünüz mü? Bugün mən video paylaşmışam. Deyirəm ki, bax, bu hakimiyyət illərdir Azərbaycanın adını batırmaqdan məşğuldur. Yalandan bir əvvəllər 2011-2012-dən başladılar. Neftin o zaman yaxşı gələn-gələr pulları idi. Barel, neftin barelı o vaxt, bareli, bir bareli, mən sizə deyim, 150 dollar civarında idi. Həmin o dövrdə yadınızdadır. 2011-2012 o dövrlərdir. Eurovision təşkil edilər, ondan sonra gəldilər, cici yarışlar təşkil edilər. Pulları elə dağıtdılar, xalqa bir qəpik vermədilər. Xalqa verməklərə cəhənnəmək, bu ölkə üçün bir şey eləmədilər. Ölkə üçün nə eləyə bilərlərdi o milyonların hesabına? Bugün hələ də üstündən 10 il, 15 il keçməsinə baxmayaraq, bugün Azərbaycan hələ də neftin üzərində dayanıbdır. Amma halbuki bizim o milyardlar gələn bir vaxtımızda bugün biz yaxşı bir məktəblər aça bilərdik, yaxşı bir təhsil müəssisələri aça bilərdik. Yaxşı bir turizm sahəmizi genişləndirə bilərdik. Niyə görə? Ona görə genişləndirə bilərdik ki, biz fikirləşirik ki, bu neft həmişəlik deyil, bu neft də bir gün gəlib bitəcək. Amma bizə qalan, bax, bu turist, bizim bu turizm sahəsini bir genişləndirmək lazımdır. Bugün mən sizə bir şey deyim, dostlar, Nobel, Azərbaycanda bir dənə barmağınızı qatlanayım göstərin ki, Azərbaycandan kimsə Nobel mükafatını alıb, heç kim almayıb. Amma ermənilərdən, mən bildiyimə görə ən azı 2-3 dənə Nobel mükafatı almışlar var. Bilirsiniz mi? Nobel bilirsiniz da, sülh, elm, zat, o insanlara görə verirlər. Ümumiyyətlə, barmağınızı qatlanayım göstərin. Ən axırıncı bizim dünya səviyyəli tanınmış alimimiz kim odur? Lütfüzadə. Lütfüzadədən sonra kim var? Heç kim. Deyir, bir dənə söz var. Bunu hansı sərkərdə deyirdi? Səfərimizə Napoleon Bonaparte deyirdi. Deyir, bir ölkəni yıxmaq istəyirsənsə, onun mədəniyyəti və iqtisadiyyatını çökdürməlisən. Əgər deyir, bir ölkəni tamamilə məhv eləmək istəyirsənsə, əxlaqçılığı təbliğ elə, bax belə şeylə, fahişəliyi təbliğ elə, O xalq, o ölkə, o millət məhv olub gedəcək öz-özünə. Bax, bugün İlham Əliyev həmən siyasəti aparır burada. İlham Əliyev bu milləti konkret məhv eləmək üçün, yox eləmək üçün, belə zərəsizləşdirmək üçün, etkisiz hala gətirmək üçün bugün İlham Əliyev əməli başda ölkədə fahişəliyi, geyliyi təbliğ edir. Bax, burada bir yazıb, sən oturmuşsan xaricə, rahat danışsan, doxun var, gəl üzlərinə denə. Bax, mənim yerimə bax, mən indi bax, buna normal şəkildə cavab vermək istəyirəm. Azərbaycanda görürsünüz də, bax, bugün Azərbaycanda normal şəkildə danışan, heç, mən, bıraxın mənim kimi danışanları, radikal danışanları, normal şəkildə danışan insanlar oldu, məsəl üçün. Hətta təhqirsiz, ağır tənqidsiz, normal dildə danışan insanlar olub. Həmin insanlar bugün hardadırlar, həbsxanadadırlar, işgəncələrə məruz qalırlar. Bax, Əzami Salayev çıxdı, nə dedi ki? Dedi ki, qardaş, mən Salyanlıyam, mübarizə apardı. Deyir, bu polisi, bu polis belə camatın anasının, bacısının, namusunu, qeyrətini sataşır da, bu köpək oğlu, oğraş köpək oğlu. Bunu rədd eləmək lazım, düzdür. O insana tutular, bastılar həbsə, həbsə bastıları az deyil, hər tutumuna işgəncə verilir. Görsünüz mü? Bugün... Bax, bu qardaşım bir yazıb Nobel qardaşlara Bakının nefti ilə varlandıran. Bugün bütün dünya Azərbaycan üzərində varlandı, amma biz özümüz öz ölkəmizdə, öz ölkəmiz varlıq zənginliyi içində yatan ölkəmiz bugün azlıq yoxsulluq içində. Təsəvvür edək ki, biz, belə deyim də, qızılın üstündə oturmuşuq, amma azından ölürük. Bax, bugün Azərbaycanda belə bir vəziyyət, and olsun Allah belə bir vəziyyət. Azərbaycanın üstündə oturmuşuq, qızılların, nə bilim nəyin üstündə oturmuşuq, brilliantın üstündə oturmuşuq. Oturub, bax, belə az qarına oturub baxırıq, İngilisi gəlir oradan şeyliyi, Rusu gəlir oradan, Amerikanı gəlir oradan, Türkü gəlir oradan, Gürcüsü gəlir oradan, hətta Ermənisi də gəlir, hərə öz payını alır oradan. Bu gün isə biz, gerçək sahibi biz ya, bax, bu zənginliyin, bu şeyin sahibi biz ya, amma bugün biz oturmuşuq o zənginliyə qıraqdan baxırıq. Görürsünüz mü? Bugün nəyə qayıdıram, sözümün canı oldu. Əliyev rejimi bilir ki, bütün Azərbaycanın adını batırmaqla məşğuldur. Həmin o 2012 söhbətini niyə dedim? O vaxtdan bunların bu yarışlar, ciz-ciz yarışlar elədilər. Yox, bunların məqsədi o idi ki, Azərbaycanı bütün dünya tanıtırmaq idi. Amma əksinə, Azərbaycanı bugün Avropanın, məsələn, mən soruşam, Azərbaycan deyəndə deyir, Azərbaycan haradır.
Görün vəziyyət nəyə çatıb ki? Bugün Azərbaycan yox. Bugün Ermənistan deyirsən, erməniləri tanıyırlar. Amma Azərbaycan deyəndə tanımırlar. Ay İlham Əliyev, başın batsın sənin. Başına daş düşsün sənin. Bu da sənin Azərbaycanın. Bugün Azərbaycanı olunca demək olar hər yerdə diktator ölkə kimi tanıyırlar. Və həmin bax mənim yaşadığım ölkədən səfri, Azərbaycanın İsveçrədə səfri. Bax görün bizi necə biabır eləyiblər. Azərbaycan bundan buna bahalı bir əl işi, toxunma əl işi, bir xalça veriblər ki, bunu apar ver İsveçrəyə də bir hədiyə olaraq deyim də, belə bir hədiyə olaraq. Bu başına daş düşmüş bu bu bizim səfirimizdə götürüb həmin xalçanı satıbdı. Özü də həmin xalçanda 500 min dollardan çox dəyəri olubdu. Götürüb bunu satıbdı, özünə villa alıbdı. Və həmin o orijinal xalçanın yerinə də götürüb nə edibdi? Bir dənə sintetik adi o Vasmoyun bazarında o satılan o 10 50 manatlıq, 100 manatlıq şeydən aparıb götürüb verib ki, ala, sənə Azərbaycan hədiyə verir. Görürsünüz, yəni Azərbaycanı görün necə bunlar biabr eləyir. İndi mən bax bu sabah bu ölkəyə mən nətər gedim deyəm Azərbaycan deyim bax. Mən bu İsveçrədə yaşayıram. Bu mən ağzımı nətər atım mən Azərbaycan deyim deyə və sən elə nə Azərbaycan danışsan. Sən elə bax burada öz dövlətin gəldi mənə buradan bura atış gəldi. Bax mən burada mən necə mən dilim gələ bilərəm? Bunların başı batsın bunların. Bunların başı bunlar qara yerə girsinlər bunlar. Hər yerdə üzümüzü qara eləyiblər. Azərbaycanı Avropa parlamentində, nə bilim Strasburqda, orada burada hər yerdə Azərbaycanı korrupsiyanın rüşvət ölkə kimi tanıyırlar bu. Görürsüz mü əziz tamaşaçılar? Görürsüz mü? Görün biz nə, nə, qardaş? Keçək əsas məsələ. Bizim əsas məsələmiz inqilabdır. İnqilab. Mən bugün bir video paylaşdım. Polislərimizə səsləndim. Azərbaycan polisinə səsləndim. Bilirəm ki, polislərin içində bugün hakimiyyətin devrilməyini istəyən insanlar var. Bizim şərəfli, ləyaqətli polislərimiz də var. Bunu danmaq lazımdır. Bu gerçək. Həmin o insanlara, polislərə səsləndim. Nə qədər gecəyilir, gəlin keçin xalqın tərəfinə. Vaxt gələcək peşman olacaqsınız. Bəlkə də indi bəziləriniz sadəcə bəzi əmr qullarsınız. Amma belə deyim də, indi sabah İlham Əliyev sizə əmr verəcək ki, get ananı bacını zorla, onu da eləyərsən. Yəni bugün İlham Əliyev bunu eləyirsə, valla sabah da onu eləyir. Bax, mən sizə bir nətər deyim, sizin bir balaca qardaşınız olaraq deyirəm ki, hər şeyi düşünün, şəhid anasını yerdən sürüyən polis, daha doğrusu sürütdürməyə məcbur eləyən İlham Əliyev, sabah bu xalqın başına sizə hələ çox əmirlər verəcək eləməyə. And olsun Allah, bəlkə də nə bilim, İlham Əliyev sizə göstəriş verir ki, öldür, öldürə öldür, öldür. Ona da əmir verər sizə, hər şey eləyər. Çünki İlham Əliyev üçün ancaq hakimiyyətdə qalmaqdır. Bu nə bilim, bir dənə bu qan içən bir şeydir də bu. Düşməndən də betər də bu, yəni belə. Yəni polislərə mən səsləndim videomda, öz videomda səsləndim mən. Ay polislər, ağlınızı başınıza toplayın, xalqın tərəfinə keçin. Deyir o yüzyanın yarısından dönmək xeyirdir. Nə qədər gecdir, keçin xalqın tərəfinə. Valla, siz xalqın tərəfinə keçsəniz var ha. Allah hamd olsun, necə bax, biz Boliviyada gördük, diktator devriləndə, ondan sonra bax, Ermənistanda da polislər keçdi xalqın tərəfinə. Necə onları belə qucaqladılar, qarşıladılar. Bax, bugün ay Azərbaycan polisi, yəqin məni buradan izləyənlər olar. Bax, o polislərə səslənəm. And olsun Allaha, siz bugün xalqın tərəfinə keçsəz, xalq sizi bağrınıza baxan. Bax, həmin o, deyəlim, ayın 15-i, ayın 15-i miting oldu. Siz o mitingdə bilirsiniz, burada bir dənə, burada cəsarət lazımdır. Biri bir özündə bir cəsarət tapıb bu hərəkət eləsə, mən inanıram ki, bu şeyin prosesinin ardı gələr. Həmin o 1-2 nəfərə baxan polislər, digər polis yoldaşları da bu şeyə qoşulacaq. Və həmin gün, bax, bunu eləmək, bir dənə sizdən, belə deyim də, əsas sizin üzərinizdə düşən vəzifə budur. Bir dənə bunu eləyin sən. Əlinizdəki dubinkanı atın, keçin xalqın tərəfinə. Görün, onda xalq sizin arxanızda duracaq. Xalqın bugün gözünün qorxduğu nədir? Bax, budur. Polisdən qorxulur. Və bugün həmin o polis də dominkasını atıb xalqın tərəfinə keçibsə, xalqın artıq gözündə heç bir qorxu qalmayacaq. Xalq artıq, bir dənə xalqın bugün qorxusu nədir? Polis. Meydana çıxmamağın, qorxusunun əsas səbəbi bugün polisdir. Və Azərbaycan xalqı da, o xalq da, millət də çıxıb meydana, görsə ki, polis dominkasını atıb, mənə tərəf keçdi, məndən kömək istəyir. Yəni demək istəyir ki, mən də sənin yanındayam. Bax, bunu əgər xalq istəsə,
polis istəsə və xalq görsə ki, bu polis görür ki, mən xalqımın yanındayım. Hə, deyir, o, deyir, yumruq olub, dağı yerindən oynatmaq olar. Bax, bugün biz bunu eləsək, and olsun Allah, həmin dəqiqə İlham Əliyevin artıq sonunun gəlməsi demək. Bax, sizə and verirəm Allaha. Sadəcə bir dənə onu eləmək lazımdır. Onu eləyin. Əsas vacib məsələ odur. Bugün biz bunu eləsək, mən hələ ki zəngləri qəbul edəmirəm. Bir 5-10 dəqiqə sonra zəngləri qəbul edəcəm. Zəhmət olmasa zəng eləməyin. Adminlərə göstəriş verəcəm. Zəngləri telefon sonra paylaşarlar. Bax, bugün bizim əsas başlayım. Sonra digər bir tərəfdən. Məsələn, bəzi insanlarımız müxtəlif fikirlər səsləndirlər. Prezident kim olacaq? Həmin bu sualları bugün xalqın beyninə soxan İlham Əliyevdir. Bax, bugün bu suallara görə biz meydanlara çıxa bilmirik. Prezident kim olacaq? Qardaş, prezident sən. Mən şəxsən, mən öz adıma deyirəm. Mən kimisə durub tələb eləyə bilmərəm. Prezident filan kəs olmalıdır, filan kəs. Prezidenti xalq seçəcək. Çünki prezident elə bir şeydir ki, İlham Əliyevdən fərqli olaraq biz konstitusiyanı geri qaytaracaq. Hansı ki, bugün o konstitusiya var, deyir o konstitusiya qan bahasına yazılır. O qan bahasına yazılan konstitusiyanı bugün İlham Əliyev demək olar ayaqlar altına atıb da. Həmin o konstitusiyanı, ilk növbədə o konstitusiyanı biz geri qaytarmalıyıq. Konstitusiyada yazılanlarla biz getməliyik. Konstitusiyada nə yazılır? Azərbaycan Respublikasının konstitusiyasında yazılıb ki, prezidenti yalnız seçki yolu ilə xalq seçir. Xalq seçir. Bax, biz bunu qaytaracaq. Bizim üçün əsas vacib olan budur. Konstitusiyamızda yazılan prezidenti yalnız seçki yolu ilə xalq seçir. Və xalq seçkilər keçirəcək. Xalq istər Əli Kərimlini seçər, istər nə bilim Tofiq Yavulunu seçər, istər qeyrində. Kimi xalq kimi layiq görür, onu seçir. Mənim çatdırmaqda, deməkdə məqsədim budur ki, gəlin bu şeyləri qoyağın kənara, bu giz-giz suallar. Yox, prezident kim olacaq? İlham gedəcək, ondan sonra gələn, onsuz İlham yiyib doyubdur, bundan sonra gələn də yiyib şey eləyəcək. Yəni, görürsünüz mü? Belə and olsunlar, bu sualları da bugün İlham Əliyev rejimi bizim beynimizə soxdu ki, qoy millətin beynində belə bir sual formalaşsın və bu nəyə gətirib çıxarır? Bu ona gətirib çıxarır ki, millətin şeyində bir ümitsizlik baş alıb getsin. Həmin bu suallar, prezident kim olacaq, nə bilim, bundan sonra gələn pis olacaq, yaxşı olacaq. Bu suallar insanları istərsəm psixoloji cəhətdən bir ümitsizliyə gətirib çıxarır ki, nəyimə lazımdır? Bax, həmin bax bugün o deyən insanlar var. Qardaş, mənim getməyimdən nə olacaq ki? Mənim nə bilim şey eləməyimdən nə olacaq? Mən mitingə getsəm gör nə olacaq ki? Heç nə dəyişəndir, əşki, nə bilim nə. Bax, bu sözləri, əsas məsələ bugün. Bugün biz bu sözlərə, bu sözlərin, bu cümlələrin, bu fikirlərin biz dərinliyinə girməliyik. Başa düşürsünüz siz. Bu fikirləri beynimizdən atmalıyıq biz. Biz ancaq yaxşı, çünki bu ölkəni bizə Məmmədəmin Rəsulzadə ona görə qurub getmədi ki, versin İlham Əliyevə. İlham Əliyev də 30 ildir ailə yiyib talasınlar, dağıtsınlar. Bu məmləkətin hər bir zənginliyi, hər bir daşı, toprağı, hər bir nefti, bir qram nefti belə xalq arasının, xalqa şeydir, xalqın payıdır bu. Bunu hər kəs bilir. Xalqa çatmalıdır. Amma bugün görür ki, yox, qardaş, mən yenə deyirəm. Bugün özümüz oturmuşuq bu zənginliyin içində, qızılın üstündə oturmuşuq. Amma həsrətdir o. Zənginliyə bugün Azərbaycan xalqı həsrət. Ermənisi, Rusu, nə bilim, İngilisi, Amerikanı gəlib onu dağıdır. İlham Əliyev kimi petilər, qorxaqlar, acizlər, şərəfsizlər, binamussuzlar bugün həmin o sərvətimizi verir ora-bura. Bugün Azərbaycan xalqı o sərvətin üzrə həsrət. Bax, əsas məsələ bax budur. Bugün biz həmişə deyirik axı, ay millət, bu sərvət xalqa məxsusdur. Ay xalqın, bu sərvətimizə sahib çıxaqan. Bugün hərə bir tərəfdən gündəyik ki, adi bir dənə səfir belə orada atan şiqliyilə məşğuldur, görürsünüz mü? Adi bir dənə səfir də oradan atan şiqliyilə məşğuldur, pul qazanmaq. Çünki bunların qanında oğruq var, başa düşürsünüz, bunların qanında korrupsiya, rüşvət var. Bunlar doğulanda oğruqdan doğulublar. Bunları doğan deyilən bir oğru ana doğubdu bunlara. Bax, budur, vəziyyət budur. İlham Əliyev bugün sanki elə bir seçib də, deyir, sizi mənə seçib veriblər. İlham Əliyev də seçib qoyubamısın oraya, deyir,
bu hakimiyyətdə halal insanlar çalışa bilməzlər. Bu hakimiyyətdə ancaq oğurluğu eləməyə bacaranlar çalışmalıdır. Bu hakimiyyətdə rüşvət toplaya bilənləri işləyə bilər. İlham Əliyev elə belə qoymuyor bu adamlar ora. İlham Əliyev vəzifəyə təyin eləmədən öncə indi bugün DTX çıxıb yalandan orada aktorluq eləyir, artist eləyir, nə bilim, nə edir, gəl indi bu şeydir. Amma İlham Əliyev o insanları ora qoyanda da belə hərəsinə orada tas qoyur. İstəyir icra başçısı olsun, istəyir kim olsun. Deyir, davay, yığın pulları gətirin mənə. Ayda 10.000, 5.000 nə qədər. Görün, Azərbaycanın artıq bir şey gözündən baxırlar bugün. Azərbaycanın artıq bir, necə deyim, bir qazanç mənbəyi gözündən baxırlar. Azərbaycanın artıq bir gəlir mənbəyi gözündən baxırlar. Bugün 190 manatı orada şeyleri, milləti ələ salır İlham Əliyev. Amma bir dənə özünüzə baxın. Görürsünüz mü? Azlıq içində yoxsulluq çəkən xalq. Yox, deyir, varlıq içində yoxsulluq çəkən xalqım. Adminlərdən zəhmət olmasın. Nömrəmi paylaşsın, zəng eləyib. Fikirlərinizi bölüşə bilərsiniz. Yəni, çox dəyişiklik. Ancaq, yenə də, ancaq bütün, bax, hər şeyə son verməsiyizsə, bütün bu hər şeyə son verməsiyizsə, ancaq inqilab. İnqilab yenə də inqilab. Bizim çarəmiz yalnız inqilabdır. İnqilabdan başqa bizim çarəmiz yox. İnqilab, inqilab yenə də inqilab. Başqa çarəmiz yoxdur. Necə ki, o biri ölkələr öz diktatura rejimindən inqilab yoluna xilas olursa, heç bir indiyənə kimi, heç bir diktatura rejimi öz-özünə getməyib. Hansısa, bax, mənə bir diktator göstərin ki, o istifa verib getsin. İndiyənə kimi, hansı bir diktator özü istifa verib gelib? Çünki bu diktatorlar özü qan tökmək, bax, hər bir diktator qan tökərək hakimiyyəti gəlir, elə qan yolundan da gelecek. İlham Əliyev, mən dedim, axı, mən dünən danışdım, keçmişimizi unutmayaqın, atağım, oturağım bir videolara baxın, keçmişimizə baxın, görən, bugün başımızın üstündə duran o dırnaqarası rəhbər, o şərəfsiz İlham Əliyev, bizi idarə edən şərəfsiz idarə edən, dırnaqarası idarə edən İlham Əliyev hakimiyyətə necə gəlibdir? Bax, görürsünüz mü? Bunları bir şey eləməliyik, biz bunları və o videolara baxıb özümüz özümüzə sual verməliyik ki, xalqın qanını içən, qan töküb hakimiyyətə gələn, nə bilim, elə bir insan bugün bizi lazımdır mı, bizə lazımdır mı və yaxud da bizi necə idarə edə bilər? Təbii ki, elə insanlar qan töküb gəlibsə, elə qanla da hakimiyyətə qalacaqlar və qanla da hakimiyyətdən gedəcəklər. Onların yalnız məqsədi hakimiyyətdə qalmaqdır. İlham Əliyev kimlər ancaq hakimiyyətdə qalmaq üçün mübarizə aparırlar. Onlar üçün xalqın qanını tökmək, şəhid oldu, nə qədər kim orada öldü, kim harada acından öldü qaldı, vətənpərvərlik, milli ruhsat, heç bir şey yoxdur. Bunlar, bunu da qardaş, hansı şeydən deyək qardaş? Alo, buyurun, canlı yayındasın. Sağ olun. Bütün izləyicilərə də salam deyirəm. Sağ ol, əlbəttə ki, həmişə ən demokratik insan. Demirəm, Ağa Qabil Məmmədov, onu bəsliyyat. Bizə nəsəl. Mənad Məmmədov, bilirsən ki, sən dəfə bir söz deyir. Nə qorxu, cəmatdakı qorxu. Elə deyəmə? Bəli, bəli. Bəli, bəli, sən dəfə ki, bir söz deyir. Polis qorxusu, polis qorxusu. Ay, sağ ol, hə. Bilirsən, bu, biraz bundan əvvələ bir kitab oxumuşdum. Koreya ilə Japonya arasında müharibə. O zaman Koreyalılar qorxurlardı, pis qorxurlardı. Və admiral deyir ki, mən o qorxudan istifadə edəcəm. Bəlkə elər siz də o qorxudan istifadə edəsiniz. Qalib də gəlir. Yaponiyaya qalib də gəlir. Bax, o çox gözəl. Əvvəlcə hamıya başsağlığı verirəm. Şurada olan inqrasiyama görə özümüzlə hamımız. İnşallah Allah köməli ilə Əliyevlər gedən kimi biz Qarabağı geri qaytaracaq. Bu barədə hamı əmin olsun Allahın köməli ilə. Amma ki, baxın, fikir ver ona. Məsələn, indi sizə bir söz deyim. Bana, bilirsən onu necə eləmək. Bax, Haqq və Rəhmət Allah buyurur ki, öz haqqını tələb etməyən Allah Rəsulü buyurur ki, bizdən deyil. İndi isə bizim haqqımız yeyilirsə, deməli əkəmlər, bax, bugün biz ona göz yumruqsa və torpağımız əkəmləri işğal altındadırsa, unutmasın ki, hər bir Azərbaycanlı Allah haqqı buna görə Allaha cavab verəcək. And olsun Allaha, bax buna görə qiyamət günündə Allaha cavab verəcək. Hamımız bir-bir cavab verəcək. Bax o körbələrin haqqı yeyilir, hamısı yeyilir, qorxduğumuza görə cavab verəcək. Və burada ölkəyə iki məsələ yaranır. Ya Əliyevlərin insanı olan əzabı, ya da Allahın əzabı. İkisindən birini seçməliyik. Allahın əzabı əlbəttə ki, pis olacaq. Ondan sonra elə, əlbəttə ki, ayağa qalxıb Əliyevlərə qarşı üsyan.
Başa düşürüz mü ne demek istiyor? Bəli, bəli. Bu hakikaten var. Mesela Hz. Musa bölümünde ben İsrail tayfası dedi ki ya Musa git Allah'ınla bir şey Firavun'a galip gel. Onu o zaman Allah niye inledi? Onları mimura döndürdü. Ve 40 yılda sonra Musa peygamber yalvardı. Onların bir grubu olmuş mimun. Ve 40 yılda köylülerde esir koydu. Bak o kelimelerine göre. Allah cisim diyor ki düş aşağıya bize eline götüre bayrak diye de kabakta ilham edeyim devre. Allah elbette ki bize yardım edecek ama biraz hareket gözümüz yetmeliyiz. Bu mesela yine de hemşe diyorum. Valla ben hazır. Bir 50 neferli, 60 neferli hazır. Allah'ın dostu. Bak nize diyeyim. Ama ki bak bu yollarla indi önde sizsiz de Allah canınızı aziz edersin. Allah'ın dostu. Ben o pullar bak paylarına 190 mat. Allah hakkı diyorum ki bak bu yolda bloggerlerin emeği çoktu. Çünkü bakırlar, talep edirler, talep edirler. O aslında bak bizim bloggerler bir günleri burası talep etmirler. Talep edirler ki halıbına bakın. Esas çok var bunu talep ediyorlar. Allah'a hamd olsun ile başa düşürüm ki 95% bu olan emeğiyle. İndi de ne vaktinizi çok almır ama o ki sen de ben siz eve söhbet ediyoruz. Bak bu vardı mesela oturup yönünde duranlar siz size fikirleşerdiniz mesela. Elbette halk korkursa bu korkuna ne cür eliniz kalmak lazım. Bak bu yollarla bir yol tabi her bir şeyin çıkış yolu var. Çok sağ olun Allah emanetinde olasınız. Hamuzu bütün nice diğerler hakkı uğrunda değişenlerin hamuzu. Sağ olun. Çok sağ olun. Çok sağ olun kardeşim. Ben yine de sözümün üstünde duram. Yine de hakikaten. Bugün ben bilirim de ben bu milleti yaxşı tanıyorum. Halkı esas şeyle meydanlara çıkmasının karşısından içimizdeki polis korkusudur. Bugün gelin etiraf edin ki biz korkuruz. Polisten korkuruz. Ama yine deyirəm. Bugün o polisler de bugün yenə də bax təkrar edirəm. O polislər bu gün xalqın meydana çıxmasını, qorxmamasını istəyir. And olsun Allah, imkan olsa var ha, o polis bu meydanda çıxar sakitsinə deyər ki, çıx da, çıxın da, qorxmayın. Biz sizin yanınızdayım. Bax bu, bax vəziyyət budur. Biz onlardan qorxuruq, onlar bizdən qorxur. Bax vəziyyət bu gün budur ölkədə. Hamı bir-birindən qorxur. Polis şeydən qorxur. Ha başa düşdü. 10 milyonun qabağında polis nə edəcək? Bax nə edəcək də polis? 10 milyon xalqın qarşısında polis nə edir? İlham Əliyev o həmin o itin quyruq bulama məsələ. İlham Əliyev itdi, həm hürür, həm də quyruğunu bulayır, qorxur. Bax bu gün vəziyyət Azərbaycanda budur. Polisləri verib qabağa İlham Əliyev. İlham Əliyev polisləri verib qabağa həm bizi qorxur, həm də bax şeylə məşğuldur. Alo. Eşitirəm. Manafdır. Bəli, bəli. Buyurun. Ay şərəfsiz sənin nəslin də. Qabil kimi kişi adamlar sənin nəslindən çıxmayıb. O uğraş ol. Mən də deyirəm şimdi. Böyle elə fikir, adam fikrinin şeyliyle. Cındır oğlu, cındır. Neyse. Ha. Qorxu, əsas məsələ qorxudur. Polisdən biz niyə görə qorxmalıyıq? Yeri gəlmişim, bax. Sizə mən çoxdandır, bax, iş dəvədi, dəyərli xalqım. Bax, iş dəvədi deyirəm, mən. Yəni bilirsiniz mən belə şey xoşlamıram. Bəziləri kimi məsələn mən sizə indi Qurgen tanırsınız da Qurgenin mən ona gələn pulların siyasını mən sizə göstərirəm. Nə qədər pul bu insana gəlir hər ay aray. Mən onu göstərirəm 25 min dollardan çox hər ay bunun hesabına pul gəlir. Mən yəni sadəcə məcbur oldum. Bilirsiniz bura bahalı bir ölkədir. Ona görə müəyyən burada şeylər var. Yəni bir balaca istərsəməz adamın maddi sıxıntıları olur bu gün burada. Mən ona görə yəni ilk dəfədir mən bunu şey eləyirəm. Valla adam utanır şey eləməyə. Sadəcə yəni məcbur olub müraciət eləmək istəyirəm ki, yəni maddi sıxıntılar var. Ona görə sizdən 45 mindən çox abunəçim var. Sizdən yalnız indi bilirəm Azərbaycan xalqının 95% ilə mənim gündədir. Vəziyyət pisdir, vəziyyət azalacaqlı bir vəziyyətdir. Sizdən yalnız imkan daxilində kimin məsələn indi yəqin ki mənim izləyəcəyim arasında imkanlı iş adamları var.
onlardan məsələn xahiş eləyərdim belə bir dəstək olmaq üçün biraz məsələn maddi dəstəyə həqiqətən internetlə bağlı biraz sıxıntılar var. Ondan sonra yəni istəyirəm daha keyfiyyətli şəkildə məsələn bir telefon, bir dənə kompüter. Bu kompüteri də mənə yəni belə deyim də bu işlənmiş xarab kompüterdir. Bununla canlıya çıxıram. Bir dənə də telefonum var. Yəni daha belə keyfiyyətli şəkildə. Yəni başa düşən ümid edirəm başa düşər, mənlə əlaqəyə çıxar yəqin imkanlı şəxslər. Yəni belə dilənçilik kimi kimsə bunu xahiş edirəm. Kimsə bunu dilənçilik kimi başa düşməsin. Sadəcə belə bir balaca maddi sıxıntılar var. Yəni ilk dəfədir bunu müraciət edirəm. Xahiş edirəm düzgün başa düşün. Elə bilməyəm mən burada dilənçiliklə məşğulam və ya yalvarmaqla məşğulam. Ona deyim ki, yəni minnət kimi də başa düşməyin. Mən məsələn bu İsveçrə ilə bir ölkə ki, burada işte, əmək haqqı 3600-dür ən aşağı əmək haqqı. Yəni burada ən aşağı əmək haqqı 3600-dür. Mən məsələn bu xalqım içində çıxmışıq vuruşmağa, burada çıxırıq, deyirik, faktlar araşdırırıq, internetdən araşdırırıq. Hər şey çalışırıq xalqa çatdırmağa. Yəni mən əgər işləməsəydim, yəni həyatım da qurulardı burada, and olsun Allaha. Yəni, alardım ən aşağı maaş, 3600 maaşımı alardım. Deyərdim, nəyimə lazımdır? Bu İlham Əliyev zülüm versin xalqa, xalqın sərvətini talan eləsin. Mən burada ayağımı alarım, ayda alarım 3500, 4000 frankımı alarım, istədiyim kimi də yaşayardım. Amma mən bu həyatı seçmədim, əziz xalqım, mən bu həyatı seçmədim mən. Ona görə seçmədim ki, mənim üçün pul, var dövlət önəmli bir şey deyil. Mənim üçün əsas olan bu ölkəmdə, çünki o ölkənin içində mənim bu zülüm görənlərdən elə görənlərdən biri də mənim xalqımdır, mənim ailəmdir. Əsas məsələ ailəmdir. Ona görə mən çıxmışam bu yola. Alo. Alo. Eşidirəm. Əli Hökmətsan. Sağ ol. Sağ ol. Canlı yayında buyurun. Qutarma bilmir bizdə bu koronavirus. Bu koronavirus İlham Əliyev. İlham Əliyevdən əsas gəlin elə İlham Əliyevdən qutaraq da biz İlham Əliyev virusundan qutaraq. Xalq yatır da. Xalq yatır. Qaç zaman yazar bilinmir. Aman, aman belə getməyəcək. Hər şeyin əvvəli də var, sonu da var. İnşallah. Belə xalq əziyyət, bu qədər xalq əziyyət verməyəm bax. Qısa konkret. Belə, dostlar. Baba bu adam idi bax, o adam bax bu şərəfsiz mənə zəng eləyən. Həmin axırı 72, qabili söyüb təqrir eləyən. Onu zəng eləyən söyün batın o şərəfsiz uğraş. WhatsApp-da zəng eləyən. İsveçrədə yaşayır bu şərəfsiz uğraş. Bu yox şeydə, İsveçdə yaşayır. Baba bu şərəfsiz uğraş götürmürəm zəhlərini. Bu şərəfsiz uğraş İsveçdə yaşayır. Bunu da koronavirus demişsən dostlar. Onu deyim ki, İlham Əliyev and olsun Allah'a İlham Əliyev üçün belə deyim de, İlham Əliyevin işinə yaradı bu koronavirus. Həqiqətən yaradı. Çünki ölkədə hər şey günü gündən pisliyə doğru gedir. Elə deyil mi? Düzdür. Ölkədə görürük ki, vəziyyət günü gündən C-yə doğru gedir. İlham Əliyevin əlinə sanki bir şans düşdü ki, mən bundan istifadə edeyim, qoy milləti doldurmayı və heç kim səsini çıxarmasın. Hamı qoy, acından otursun evində, az qarına, giz qarına hamı otursun evində. İlham Əliyevə əsas sərf eləyən bu idi. Amma bu inqilabi proses, onu deyim, bu baş verəcək. Bu olacaq, bunu gezi tezi var. Bu baş verəcək. İnqilab qaçılmazdır Azərbaycanda. And olsun Allah olacaq. Ay İlham Əliyev, özünü yırtma.
Əlavə bilirəm şans düşüb cəmaatı doldurmusan evə. Ay Topay oğlu İlham Əliyev. Ay sən xeyri yoxdur. Sən rədd olub gedəcəksən. Sən daha evi yoxdur. Biz qoy sən burada xalqı götür, nə bilim işgəncə verdir, apar doldur. Bütün həbsxanaları doldur. 10 milyonu da götür doldur. Amma bu partlayış bir gün baş verəcək. Ay İlham Əliyev. Alo, buyurun canlı yayındasınız. Ay oğul, gör sənə deyirəm. Danışan dil qəhrəmanı o qədərdir ki, danışan deyir ki, xalq yatır. Xalqın biri də sənsən dana. Yatır nədir? Bu xalqın 10 milyon, 10 milyonun hamısı qəhrəman ola bilməsə, onun içindən bir 100 dənə, 200 dənə, 1000 dənə ürəkli oğulun içindən, bir 10 dənə də qəhrəman çıxır. Yoxsa elə o deyir, xalq qalxmır, yatır, bu deyir, yatır. Belə şey olar. Bu, bunlar nə fikirləşir? Bu kişilər çiğnlərini o şeyin sözü olmasın, vətənə sökəməsə, vətəni qaldırmasa, bu elə qıraqdan durur və millət yatır. Millət yatacaqsanı, Allah bir 10 nəfər hərə bir kəndə tüsü, hərə bir şəhərə, hərə bir rayona millətlə danışma vardı, milləti başa saldı ki, belə olmaq lazımdır, belə eləmək lazımdır. O nə qədər olmasa bir kəndində bir 10 adamı distravat eləmək lazımdır. Bir rayonda bir 100 nəfər distravat eləmək lazımdır. Başına adam ona, yoxsa eləmə, hə, zəng eləyin, hə, millət yatır. Yatacaq da sən kimlər yatanda o da yatacaq da, nə? Hamının təhsili yoxdur ha, hamının danışıq qabiliyyəti yoxdur ha. O qədər, məsəl üçün, sözünü danışa bilməyən var ki, o qədər işini bilməyən var ki, bunların hamısını ortalığa çıxartmaq lazımdır. O müğənniləri gedib dağlardan, dərələrdən yığıb gətirib, oxudub müğənni eləyirdilər. İndi bu qəhrəmanları ortalığa çıxartmaq lazımdır da, nə? Yoxsa bu belədir, bu da belədir. Hamı bilir də, hamı bilir ki, İlham kimdir, onun başında oturanlar kimdir. Erməni deyəndə, ermənilə dünənə kim ağız-ağıza çörək yiyən adamlar da durub danışır. Sizin kimlər elədir də bu şəraiti? Sabah elə bilirsən ki, dava düşəndə erməni o uxardan deyilən önlərdir, pirkaz verənlər aradan götürülənlər sonra, millət vücud eləyib gedənlər sonra bir dənə erməni sakinlərdən böyük. Sənə sözüm olmasın, hamısı qorxaq şeydir. Uşaq-uşaqla barmağa qanayanda, ağlayanda deyirdik ki, erməni sən qan görüb qorxsa. Valla adamın rəyi çatdırı, belə şey mi olar, ha? Yo, yatmaq məsələsi mən də razı deyiləm. Yatmayıb da. Hər şey, xalq gözü asılıb və sadəcə içimizdə bir bağlıdır. Açılıqdır, hə. Təşkilatlandırmaq lazımdır. Sən, məsəl üçün, hası rayonlansan, get orada da bir 5 dənə özün kimsə. Türk kətlərə, Türk rayonlara, Türk küçələrə, çayçılara, bura, bura. 5 dənə adamla danış, tanıdığın adamla, ne tanımadığın adam o qədər şey var ki, DTK-nın işçisi var ki, tutub basacaqlar. Ağılla iş görmək lazımdır. Yəni, tutulmaq qəhrəmanlıq döyülür. Elə-elə tutulmacılan iş gör. Oldu. Düzdür. Oldu, sağ ol. Zəng eləməsin, Efrə zəng eləsin. Həqiqətən çox düzgün qeyd elədi. Bugün təşkilatlanmaq, and olsun Allah, bugün elə rayonlarımız var ki, heç ölkədə baş verənindən xəbər yox. Heç bugün Azərbaycanın Ucqar Dağ kəndində yaşayan insanlar var ki, bu insanlar bilmir ki, Azərbaycanın prezidenti kimdir. Bunu bilməyən insanlar var, qardaş. Bax, bunları biz şeyləməliyik. Biz, mən niyə görə deyirəm, niyə görə biz meydanlarda 100 min ola bilmirik? Bax, bunları bu insanların gözünü açmaq lazım. Bir tükə başı bir tükə çörəyənə qarışmış insanlar var. Ay, o insanların gözünü açmaq lazımdır. Ay, qardaş, ay, bacım. Belə olmaz. Sən bu həyata layiq deyilsən, bu yaşamağa layiq deyilsən sən.
Sən Azərbaycanda yaşayırsan, sən Somali'de yaşamırsan, sən Somali vətəndaşı deyilsən. Bax, bunları çatdırmaq lazımdır. O bir balaca savadı olan, dünya görüşü olan insanlar, hansı ki, bax, dediğim insanlar var. Ümumiyyətlə, ölkədə baş verənlərdən xəbəri yoxdur. Bu insanlara çatdırmaq lazımdır bu şeyleri ki, sən bilirsən, sən hansı həyatda yaşaya bilərsən, sən necə gözəl yaşaya bilərsən, sən ayda, misal üçün, adam başına 1000 manat sən pul ala bilərsən, sən bugün öz həyatından əşdiyin otu, nə bilim, şey, bitkini yiyib, qarını doyurub, Allah'a şükür deməməlsən. Sənə dövlət hər şey eləməlidir. Amma dövlət nə edir? Sənə bugün dövlət verməli olduğu pulu dövlətin məmurun balası qolunda 2 milyon sadır. Bax, bunları çatdırmaq lazımdır bu xalqa. Bunları milləti mən yenə deyirəm, dürən dedim, bugün də deyirəm. Millətdə bir qıcıq oyatmaq lazımdır. Qıcıq. Qıcıq oyatmaq. Başqa heç nə. Qıcıq oyatmaq lazımdır. Yenə də deyirəm, ancaq təşkilatlanmaq, millətin gözünü açmaq. Biz buradan deyirik, qardaş, bizim videolarımızda götürün, paylaşın, biz paylaşırıq. Bax, elə adi laf demirsən, qardaş, bəzi qorxur, radikal şəkildə şey edə bilmirsiniz. Götür, qardaş, şeylə də, korrupsiya faktor var. İlham Əliyevin ailəsinin Dubai'da oğlunun neçə milyardlıq oteli var, restoranı var. Paşayevlərin bu qədər şeyi var. Götür, bunları görsət də, qardaş. Deyirəm ki, bax, bu pul hardandır bu? Bax, bu Nərgiz Paşayevanın qızının 2 dənə Beşiktaşda restoranı var. Bahalı restoranları var. Hansı ki 28 milyon pul ödüyor bu restoranlara şey eləmək üçün. Bunları götür başa sal da bu cahil insanlarımız var da bu cahillərə bunu baş salmaq lazımdır. Amma bəzi cahil insanlar var ki, baxırsan ki, görürsən yox ev, elə deyirsən başa düşmür. Amma bəzi insanlar var ki, deyirsən bir dəfə, iki dəfə, üç dəfə deyirsən başa düşür. Bax, belə insanlarımız çoxdur bizim. Bu insanları ümitsizlikdən çıxartmaq lazımdır. İnsanlarımız bugün niyə görə şey edirlər? Deyirlər ki, əşi İlham Əliyev getsə başqası kim gələcək? Yiyib talayıblar, nə bilim, nə ediblər? Mən getsəm nə olacaq? Bu insanlar ümitsiz insanlardır, çarəsiz insanlardır. Bu insanların gözünü açmaq lazımdır, oyatmaq lazımdır bu insanları, qardaş. Oyatmaq, bunların gözünü açmaq lazımdır. Bunları bu ümitsizlikdən xilas eləməliyik biz. Bu işdə tək biz blogerlər və yaxud da digərləri olmamalıdır. Buna hamımız dəstək olmalıyıq, bir-birimizə kömək eləməliyik. Biz buradan deyirik, sən də, sənin internetin var Azərbaycanda, var. Amma qonşuğun interneti yoxdur. Götür, göstər, uf şeylər denən. Axırı ki, birində durub bu ailəcək da bu vətəndaş axırı deyəcək ki, yox, qardaş, bu manat düz deyir də. Qabil düz deyir də. Qabil düz deyir də, qardaş. Azərbaycan qanunu deyilən bir şey var, bir insanlıq deyilən bir şey var. Hər bir insan normal yaşamalıdır, qardaş. Ömrümün bunu başa salmaq lazımdır, ne qardaş? Bunu başa salmaq lazımdır. Qorxmamaq lazımdır. Hadi yenə də deyirəm, vallah deyirəm, o polislərin içində elə insanlar var, elə polislərimiz var. Bugün xalqın meydana çıxmasını gözləyirlər. Deyirək, zəng eləyirlər, deyirək, tüpürərəm, deyir, maaşına 500-600 manatına da. Mən keçirəm xalqın tərəfində keçməyə, mən bu dəqiqə hazıram. Bax, bunları biz fikirləşib meydana çıxmalıyıq ki, 100 min olsaq, o polis özü avtomatik olaraq keçəcək xalqın tərəfinə. Belə polislərimiz var, belə güc strukturlarında işləyən insanlarımız var. Amma bugün biz nə olmuşuq? Biz millət olaraq parçalanmışıq, qardaş. İlham Əliyev rejimi bizi parçalayıb. Heydər Əliyev rejimi bugün parçalayıbdır. Valla parçalayıbdır bugün bizi. Dünyanın heç bir yerində, qardaş. Amma mən bir dəfə İsveçrədə görmədim ki, sən Zürixlisən, sən Bazellisən. Qardaş, bunu niyə biz də demirlər? Bu şeydə demirlər. Bu Avropada niyə demirlər? Almanya'da bir-birinə niyə? Sən Hamburglusan, sən Münxenlisən, sən Berlinlisən. Onda bizim ölkədədir. Ləzgin. Sən şeyləsən, Lənkəranısan, Talışsan, nə bilim, Ləzgisən, nə bilim, haralsan. Bugün biz bunlara görə biz meydanlara çıxa bilmirik. Bugün bunlara görə biz meydanlara çıxmamamızın başlıca səbəbi bugün budur, qardır. Bax, bunlara görə biz bugün qalmışıq ortalıqda. Yığışdırın da bu şeydə. Yığışdırın belə şeyləri, qardaş.
Yığışdırın. Bak bu şərəfsiz oğraş köpürür. Bak bu nömrə. Durmadan məzən gelir. Yazın bunun anasını, batsını söyün. Bunun var yoxunu söyün bunun. Bu şərəfsiz oğraşın anasını, batsını söyün. Bak bu, bu şərəfsiz rədd edin bloqdan. Adminlər yazın bunun nömrəsini. Bunu WhatsApp'da yazın söyün bu oğraş şərəfsizə. İlham Əliyevin tulalarıdır. Bak görürsün İlham Əliyevin tulalarıdır. Şərəfsiz oğraşlar. Yenə deyirəm, bak belə təşkilatlanmaq. Bugün biz özümüz özümüzə gün ağlamasaq, bizə heç kim gün ağlamayacaq. Vallahi ağlamayacaq, billahi ağlamayacaq. Ağlayan elə 27 ildə ağlayar da qardaş. 28 ildə oturub orada. Görürsünüz ki, qardaş, qanımızı içir, sərvətimizi talan eləyir. Ha, başa düşün də bunu artıq. Da, bunu başa düşməmək nə var axı? Bunu başa düşmək lazımdır. Qoyun yerinə qoyublar milləti, qardaş. Alo. Bəli. Belə şərəfsiz yaşamaqdansa şərəfli ölüm yaşayır. Bunu mən deyirəm. Bakılı. Azərbaycanlı qızı deyirəm. Şərəfli şərəfsiz yaşamaqdansa şərəfli ölüm yaxşıdır. Bu dünyanın yesi yoxdur. Yesizsiz dünyadır. Haqqımız yoxdur sözümüzü deyək. Haqqımız yoxdur. Bizim alçalmışıq artıq. Biz də tirakki olub gelmişik. Ayaqlar altındayıq. Şərəfli öləcəyik. Ya qalmaq haqqımıdır. Bunu yıxacaqıq. Çünki bu jist sonudur dünyanın. Bunu mən deyirəm Azərbaycanlı qızım. Hər bir insan, hər bir insan. Qardaş, canlı yayımdaydım. Qoşulmaq istəyirdin, yoxsa sonra qoşulmaq istəyirsiniz canlı yayımına. Buyurun. Buyurun bəy, canlı yayımda siz fikirlərinizi səsləndirin. Əvvəla hamının axşamınız xeyir olsun deyirəm. Valla, bu, bütün günü bu şeylərə baxırıq. Öz gözümüzü şahid olmuşuq hər şeyləri. Yəni bu xalq hamısı yatır, valla, xalq ilçində mən də gedirik də, yəni belə götürəm də. Bu şərəfsiz hakimiyyətin, nə bilim, vallahi, bu, hamı elə bil ki, o kimisə sözü var idi, bizdə monqollaşma gedir, qorxaqlaşma gedir, dala gedirik. Elə bir bizim yeməyimizin sinə dinmin, elə havada mı, yəni dərman vururla monqollaşırıq. Yəni Amerikaya baxın, Amerika. Amerika qalxdı ayağa, daram, vurdu, dişi, davay. Trump bas bayrağı. Görürsünüz orada hamı birdir. Bir dənə qara dərinliyə görə hamı qalxdı. Biri deyirəm qubatlıyam, biri deyir şəmkirliyam. Biz Azərbaycanlıyıq. Biz Azərbaycanlıyıq. Valla biz hamı sıxmalıyıq. Sözümüzü bir yerə də deməliyik ki, rədd olub çıxıb getsin, üzü istəyirəm, müfadimə, sikirib çıxıb getsinlər pətoğlar. Nə vaxta qədər belə olacaq? Orada burada şey edəcəyik biz. Vallahi nə bilim, bu illər boyudur. Ermənistan, biz ermənilərə lağ edirik. Ermənilər, mən özüm snaperist olmuşam əsgərlikdə. Vurmuşam da ermənilər. Ermənilərə biz lağ edirik ki, qorxaq millətdir. Nə mən özümüzdən danışaq. Bir dənə polis, 20 dənə bir qatıf qabağını hamı qaçır gedir. O günləri harada idi o, Salyanda idi, harada 2 dənə polis, 2000 nəfəri qoladı, çıxdı, getdi orada. Belə götürür ki, biz manqollaşırıq, bu qəhbə hakimiyyətdən canımızı qutarmalıyıq. Bunun nə qədər sərvəti var, nə nazirlərin sərvəti var. Hamısı bizim pullar dola çıxıb, sikdirib, gedicilər, üzr istəyirəm. Biz özümüz hamımız qalacaq, bax belə az. Belə gündə gedib çurban kimi 20 manata gedib fəhləliyə eləyib, şiqib, gətirib ailəmizi dolandıracaq. Ev tikmək lazımdır, bunu eləmək lazımdır, Kişi, vallahi deyirəm, qalxmaq lazımdır ayağa. Mən heç vaxta şey eləmirəm, çəkinmirəm, qorxmuram da, yəni... Bütün onların toxtarır hamısında. Mən bilirəm, yəni ki, problem yoxdur. Prosta bir sənətər bıraq. Bu, hasan qalxacaq. Hasan. Sual verir. O, orada şeylərdə yazırlar. Bir də görürsən, şeylərin altında halaldır. Nə bilim, 9 mayda göz çıxırdılar. Hamı 9 may, 9 may, 9 may yazdı. Heç kimsə çıxmadı bayraq. Bir dənə də adam çıxmadı bayraq. Yalanın ostuna bası 9 may yazır. Şərəfsiz, çıxmayacaqsan, nəyə yazsan, göt başa çıxsan yalandan orada.
Az söz getirmelisin kavagada 9 kimyasıdır. Elinde məxbəri deyin. Yaz ki, mən ağzından ölürəm, mənə pul ver. Cəhənnəm onun üstündə aparıb səni tutacaklar. Nədən qorxursun? Tutacaklar cəhənnəm. Gedib orada olmasa yemək yiyəsən. Evdəki yeməyin yoxdur. Gedib orada yemək verəcəklər sənə. Gedib orada qalasın. Valla nə bilim, şərəfsizlik deyil, nədir bu? Ancaq qorxmaq, qorxu. Ha, itlər gəldi, polislər gəldi, nə bilim, nə gəldi. Bizdə isə nə bilim, ya vallahi, çox şərəfsizlik. Qızının nə qədər millətlərlə şey var. O Petuq oğlunun, o xəstə, rak beynindən xəşəy, İlham Əliyevin oğlu qəhbə qarnından çıxan. Hamısı babelə, milyardı var, Dubayda gəzir. Bax, o günləri söz demişdim, özü üçün şeylər gətirib bir-birinin arvadını qayırırlar. Nə biləm, bu dəhşət, bu uğraşma, petuqlaşma, qəhbələşmə, hamısı Azərbaycandan çıxır. Rusiyadan götürün, bir yerəsini götürün, yaxud ya Avropadan götürün. Biz statistikaya görə Azərbaycan Respublikasında yaltaqların və götə girənlərin sayı cari məlumata görə 90% artmışdır. Yəni, hara baxırsan, iş verən suqa qəhbə, Ata Abdullayev kimi çıxır, İlham Əliyev belə. Kim İlham Əliyevində? Bu qardaşı, sağ ol, şeylə. Asana şeyləmə. Oldu. Bu qardaş, başa düşüləndə, yəni indi təqqir, məqqir, valla bu da hamısı başa düşüləndə. Bugün olmur, başa düşsün, olmur da, olmur, qardaş, olmur, başa düşün, olmur, nətər eləyək. Sözsüz danışma, elə danışma, belə danışma. Onda yaxşı, sözsüz danışma, belə danışma. Otur gözdə İlham Əliyev gedəcək. Zırt gedəcək 20. 30 ildə oturub orada. Hara gedir İlham Əliyev? Bu nədir qardaş? Bu nə həyatda yaşayırıq? Biz vızqırt elin getsin də bunu da. Hər dəfə bir haqsızlıq görür. Açsan internetə, hər dəfə bir şey görürsən. Hər dəfə bir şey. Bu qədər qardaş, heç bir millət, heç bir xalq bu qədər zülmə dözə bilməz. Ay dindarlar, otursun. Yeri gəlmişsən, mən keçən evə bir xəbər oxudum, orada dindar var idi, o adı neydi o? Cəmatı başına, meçiddə başına yığıb deyir ki, deyir, şey eləməyin, inqilab eləməyin, belə eləməyin. O adı neydi, hacı neydi, o cındırın adı. Yazıb ki, deyir, şey eləməyin, ayağa qalxmayın, etiraz eləməyin deyib. O cındırın adı neydi, onu bilməm, yazar son adı. Bugün sizin elədiyiniz ibadət, qıldığınız namaz bugün Allah qatında qəbul olunmur. Bunu başa düşün. Namaz qılanlar. Bax, sizə əminliklə deyirəm. Qıldığınız namaz bugün Allah qatında qəbul olunmur. Çünki bu cür zülümə, bu cür haqsızlığa susan bir müsəlman mənə dindən zaddan danışmayın burada. Mənə burada dindən, artistlikdən danışmayın burada. Körpə balalarımız acından ölür bugün. Xəstələr dərman tapa bilmir. Əməliyyat olmasın, bizim yüzlərlə uşağımız var. Mənə gəlib buradan demə, Allahıma dua eləyirəm, nə bilim, nə inirəm. Sən öncə burada işindən danış. Öz ölkəndə müsəlman qardaşlarından danış. Görün, hansı vəziyyətdə yaşayırlar. Peyğəmbər özü deyib, deyir, qonşum açkən, deyir, mənə toxunma haqqım yoxdur. Sənin qonşun bugün az, özün bilət, ancaq poxlu qarnınızı düşünürsün ancaq. Həmin o insanlara səslənəm, öz poxlu qarnını düşünənlər. Adınızı müsəlman qoymuşsunuz. Azərbaycanın 95% müsəlmandır, amma müsəlmançılıqdan əsər əlamət qalmayıb da. Gerçək müsəlmançılıq budur bugün. Öz müsəlman qardaşlarını, qohumlarını, əqrəbalarını, qonşularını tək özünü düşünmə, onları da düşün. Xanım düzdür, hamımız ölüb gedəcəyik. Öləndə də kişi kimi ölmək lazımdır. Kişi kimi ad qoyub getmək lazımdır. Sabah ölüb gedəndə deyəsinlər ki, Allah rəhmət eləsin ona. Allah lənət eləməsin deməsinlər. Heydər Əliyevə necə ki, bugün Allah lənət eləsin deyirlər. Sabah sən ölüb gedəndən sonra arxandan desinlər ki, Allah 1000 qat rəhmət eləsin ona. Kişi adam idi, halal olsun ona. Sözünü dedi, getdi. Məhd kimi oğlan idi. Arxamızda belə deyib ki, öləndə də belə desinlər. Yoxsa şərəfsiz, qorxaq deməsinlər bizə. Övlətlarımız sabah biz ölüb gedəndən sonra arxamızdan söz söyməsinlər. Bizə lənət oxumasınlar. Başa düşün, ay millət. Bu qədər zülmə, bu qədər haqsızlığa dözmək olmaz. Gedə ermənilərə qorxaq deyirsiniz. Ermənilər artıq Paşinyanı devirməyə hazırlaşırlar. Kimdir qorxaq? Erməni yoxsa Azərbaycanlı?
Erməni bu, erməni qorxaq deyil. Qorxaq bizik ki, bugün 30 ildir başımızda duranı şey eləyə bilmirik. Erməni qorxaq. Erməni qorxaq deyil. Erməni çıxdı meydana, rədd elədi. Sarkisyan da rədd edib, Paşinyan rədd eləyəcək. Amma biz bir dənə bir ilanı eləyə bilmirik, 30 ildir onu devirə bilmirik. Qorxaq kimi yaşamaqla məşğul oluq. Bundan naşı, neysiz? Bizə şey lazımdır da, petux metux lazımdır bizə, şov əyləncə lazımdır bizə. Bizə kişi kimi şərəfli ləyaqətli həyat lazım deyil. İlham Əliyevin qulu olmaq lazımdır bugün bizə. Qorxaq kimi yaşamaq lazımdır bugün bizə. Bizə belə şeylər lazımdır. İlham Əliyevin ya öl, ya da azad ol. Azərbaycan. Öləndə də kişi kimi öl. Onsuz hamımız. O qara torpaq bizi gözləyir orada. Amma öləndə də arxamızda lənət oxumasınlar. Rəhmət oxusunlar. Kişi kimi öləyin. Vuruşaraq öləyin. Qardaş düz deyir. Qoy tutub aparsınlar. Onsuz evində bir çörək tapa bilmirsən. Umuza girib, həbsdə girib, gündə 3 yön yemək yiyəsən də pis deyil. Uşaqlarımın gələcəyini fikirləş. Ona görə çıx meydanlara. Balamı düşün. Balan bugün acından ölür. Balanın gələcəyi məhv olur. Balan bugün televizor açır, geyləri, petuxları görür, fahişələri görür. Onu düşün, onu fikirləş. Tomasa. Özümə yazığım gəlmir, balamı düşün. Bugün baxırıq ki, bu nədir? Bu nə həyatdır biz yaşırıq? Bu nə həyatdır biz seçmişik özümüz üçün? Sonra da ermənini pisirik. Erməni devirdi, çıxdı devirdilər. Heç birimiz çıxıb bir dənə şey eləmədik. Erməni Şuşanı özünə Qarabağın, Qondarma Respublikanın paytaxtına elan elədi. And içmə keçirdi. Çək bayram təşkil elədi orada. Heç birimiz çıxıb bir haqqımız şey eləmədik. Yox, gözləyirsiniz ki, İlham Əliyev çıxıb şey eləyəcək, raket atacaq ora. Yoxsa çıxıb şey eləyəcək sizə. Hə? İlham Əliyev elə bilsin, cavab verəcək, deyil ona, zırt cavab verəcək. Həmin o işləri quraşdıran elə İlham Əliyev özü idi. Alo, buyurun, canlı yayındasınız. Alo, buyurun, canlı yayındasınız. Salam aleyküm. Eləşməsən. Tamuşaçıları da salam deyirəm. Sən, qardaş, bu qoyda deyirsən, bax, bu millətin görən çatır bu millətə. Bu millət, mən keçən dəfə də sənə zəng eləyəndə deyirəm, bu millətin ən qaldırılası təbəqəsi bizdə, bax ki, belə götürəndə nə dindarlarımız bir dindar döydü, nə qaçqınlarımız bir qaçqın döydü. Hamı, yenə deyirəm, keçən dəfə mən deyəndə ki, qaçqınlar İndi hamısını yox bir 80% tulapayı alır ilhamını əlindən. Ona görə dillənmirlər. Bunlar qaçqınlar dillənməlidir, öz torpağının haqqını tələb eləməlidir. Deməlidir, mən getmək istəyirəm öz dədə-baba yurduma. Mən getmək istəyirəm qəbirlərim ermənilərin doğuşları üstündə pis gündədir. Onlar onu tələb eləməlidir. Düz deyirsən, baş Şuşada gəldi Paşinyan, at oynatdı, heç kəs dillənmədi. Bu qaçqınlar birinci dillənməlidir. Bu deməlidir ki, bu bizim torpağımızdır. Şuşalı dillənməlidir. O 7 rayon hamısı qalxmalıdır. İkinci, bu dindar kəsim qalxmalıdır. Deyər bir doğrudan da bu meçidə gedir, namaz qılırsa 5 dəfə, namaz qılırsa bu namazı o qəbul deyil. O namazı qəbul deyil. Bu cihad eləmək lazımdır. Bu lazımdır ki, cəmaat qalxsın ayağa. Bu ikinci. Üçüncü getmək lazımdır. Bu islah əmək koloniyalarında mən keçən dəfə də dedim. 30 minə yaxın əhvalı vəziyyət çəkir. Onların o məqrəbası qalxmalıdır. Özlərini, onların hərəsindən 2-3 nəfər çıxsa gör nə qədər əhali edir. Bir də ki, bu axırıncı dəfə bu Fuad uğraşdı nədir, kimdirsə o şəhidlərin söyüb, nə var ya, təqdir edib. Bax, orada bir bayaq mən baxdım Qabilin verilişində Gəncəli xanım çıxdı onu cavabını verdi. Ondan da baxdı bir yaşlı ana çıxıb demişdi sözünü. Bu lazımdır bütün hamı. Bax, 25 min şəhid olan Azərbaycan yəni hamı çıxsın öz sözünü desin, video şəkildə desin, hər bir şəkildə desin, sizə yollasın, siz göstərəsiniz onları ki, o cəmaata görk olsun ki, 25 min şəhid olan bir ölkədə çıxıb bir dənə dılğır köpək oğlu orada söyür. Yəni ki, buna görə deyirəm ki, gör, bax, dini kəsim bir, qaçqınlar, köşkünlər iki,
türmədə əziyyət çəkən o oğlanlar var. Neçə dənə siyasi məhbuslardan başqa daha o boyda dini kəsimli olan adamlar var orada. Bu üç. Bir də bu şəhidlər. Şəhidlər bu Rusiyada görsən cəmaat 9 mayda olanlar Putin özü çıxardır. Bütün o müharibədə ölənlərin hamısının trafaretini göstərir. Çıxsınlar hərə öz şəhidinin şəkiliyinə çıxsın qabağa ki şəhidlərin adından çıxmışıq. Şəhidlər 25 min şəhidin adından onun valideynləri qohum əlbələsi çıxsın qabağa. Bunlar hamısı görür bu qədər adam çıxsa qabağa bu hökumət ilham çoxdan belə fırıb qaçar. Bir provinsiya orada qalası da döyür. Bu boyda adam çıxsa o polis də polis köpəy olur yerdə də tapşırmaq demək lazımdır ki hansı polislər ki bu xəyanətkarlıq edir ha onların ağırlığı çox pis olacaq. İndi onların içində yaxşıları da var, yaxşıları, qeyrətləri də var, amma çoxları elə pisdir. Bax, bu əhalinin bu kəsim təbəqəsi qalxmalıdır, əsas. Qaçqınlar, köçkünlər, dindar kəsimlər, şəhid ailələri, bir də İslah Əmək koloniyasında olanlar. Bunlar gör nə qədər əhalinin, gör paşçısı 1 milyona yaxın əhal edir. Mənim sözüm bu qədər. Yəni demək istəyirəm ki, bu millət deyir, yay millət qalxmır, millət pisdir. Milləti pisləmək lazımdır. Millətin içində ruh var. Prosto millət bir-birinə davirəyə yoxdur. Qardaşın qardaşa, dostun dosta, qonşunun qonşuya davirəsi yoxdur. Bunlar qalxsa, hamı bir yerdə olsa, təşkilatlanma olsa, bu bir qızılcım gözləyir. Bu millət pis millət deyil. Bizim millət elə millətdir ki, birə düzdür. 50 ildir bu dədə bala köpəy oğlu. Bunları sındıra-sındıra gəlib bu həddə çatdıq. Amma bu millət qalxsa inandırım ki, Allahın olsun, bu 90-cı illərin söhbəti yalan olacaq. Yəni qalxacaq da bir balaca təşkilatlanmaq, yenə də hamını bir-birinə o kəslər qalxmalıdır. Yenə deyirəm, qaşqınlar, köşkünlər, İslah Əmək koloniyada olan ayrım valideynləri, şəhidlərin valideynləri, qohum əqrəbəsi, qardaşı, bacısı, bir də ki, bu dindar kəsim olan ki, şəxslər qalmalıdır. Bunlar görün, əhalinin başında 1 milyona yaxın əhali eləyir. Bu qədər. Oldu bəy, çox sağ olun bəy, sağ olun. Düz deyir də, qardaş, düz deyir də. Amma mən demirəm, bu millət yatıbdır, nə bilim, bu millət... Sadəcə, bu millətdə bilirsiniz nədir, bir, belə deyim də, bir... özünə inam deyilən bir şey yoxdur da. Başa düşürsüz. Millət olaraq özümüzə inanmırıq, güvənmirik özümüzə. Hamı oturub bir-birini gözləyir, qardaş. Hamımız oturub bir-birimizi gözləyirik. Qonşum çıxsın, mən də çıxacağam. Qohumum çıxsın, mən də çıxacağam. Nə bilim, o çıxsın, qoy, mən də bu çıxacağam. Bu gün bax bunlara görə biz meydanlara çıxmırıq. Bir-birimizə məsləhətləşirik. Ay qardaş, bu namus qeyrət məsələsidir. Çıx meydana. Elə bir ki, sən ailəni şey eləyirlər. Girib zorlayıblar. Ay, eləmə, elə ailəni zorlayıb. Şəhid anasını bugün təhqir eləyənə bir cavab verə bilmirik. Torpaqlarımızda erməni şey olur, yenə susuruq. Nə olur bu ölkədə susuruq, qardaş? Nə vaxta ki, susacaq biz? Ha, bir dəvə də bir hərəkət edin də. Alo, buyurun, canlı yayımda sizə. Salamünaleyküm. Əli hökməsin. Manas bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Xalqımı salamlayıram. Bizim şəhid analarını təhqir edən nanəzirə demək istəyirəm ki, qalsın qulluğunda, sən də vaxtın çatar inşallah. Bir də qaldı xalqa, mən belə başa düşürəm ki, mən bu xalqı bu dərəcədə heç vaxt görməmişdim, Manaf bəy. Mən maraqlanıram, mən söhbət edirəm cəmaatdan, mən çox adamlardan söhbətləşirəm, fikirlərini öyrənirəm cəmaatın. Belə görsəniz ki, cəmaat üzü hazırdır. Doğrudan da cəmaat hazırdır. Ancaq bir nəfər qabaqda olsa kimsə, düşsə qabağa nə dərsə bir hörmətli, bir davirəli, keçmişi, bir təmiz olan bir insan cəmaat qalxar, dayanmaz. Bir də qaldı bizim polislərə üzümü tuturan. Manaf bəy, siz yəqin ki, bilirsiniz bizim nə qədər qadınlarımızı təcavüz edir da ermənilər bu dəqiqədə təcavüz bəli, edir. Bəli, əsirlikdə olan bazılarımız, analarımız. Bizim qadınlarımızı, uşaqlarımızı, bizim kişilərimizi, yaşlılarımızı təcavüz
verir de. Yani biz bunu bilirik ki, onların da ahunarəsi ömür boyu bizim Azərbaycanı qalxmağa qoymaz. Ne kadar ki biz onları oradan götürməmişik, onun əvəzini sıxmamışıq, onların qanını almamışıq. Yani bu Azərbaycana gün güzaran yoxdur. Bunu bu xalq bilirsə bilsin, bilmirsə bilməlidir. Bu belədir. Qaldı bizim polislərə, qardaşım. Mən sözü nəyə gətirdim? O bizim qızlara, kadınlara təcavüz eləyən o ermənilər, bizim polislər bizim kadınlara, uşaqlara, qızlara, məktəblilərə, yaşlı kişilərə, baxmır cavanına, qozasına. O polislərdən, o ermənilərin arasında nə fərq var? Bu fərqi bilirsinizsə deyin. Siz Allah qoy, cəmaat da bilsin. Təşrih edin sualınızı, zəhmət olmasa. O bizim kadınlara, qızlara təcavüz edən erməni ki, Kirovda olan kadınlarımıza, kızlarımıza... Bizim bu polislerimizden ne farkı var? Bizim polislerden ne farkı var? Eyni işi görürler de ne farkı olacak ki? Ermeniler orada tecavüz edilir. Burada da polislerimiz burada bizi tecavüz edilir. Ne farkı olacak? Hiçbir farkı. Ermeniler de burada, orada o ermeniler, burada da bu ermeniler. Pasportu değiştirilmiş ermeniler. Orada ermeni pasportunda ermeniler. Burada da ki hemen bu ermeni polislerimiz. Hemen bu ermeniler. İndi mən bu xalqa özümü tutup deyirəm ki, əziz xalqım, yani qanmazlara deyirəm, ha, qananlara can qurban, qananlar qanır, onlara deməyin adı yoxdur, amma qanmazlara deyirəm, o çıxıb deyirlər ki, o itlərin içində, mən onlara həmişə it demişəm, o itlərin içində yaxşılar da var, yaxşı it olmur. Yaxşı it olardı ki, o iti görüb, o birisi iti görüb ki, o zamanın balalarını ki, aparır, zorluyur, asır maşına, onun üstünə o təcavüz eləyərdi ki, o bizim balamızdır, ona eləyə bilmərsən sən. Yəni, o təcavüzün qabağını o polis alsaydı, o özünü göstərər ki, doğrudan da bu Azərbaycan xalqının nümayəndəsidir. Sən ona göz yumur, o təşkilatda işləyirsənsə, sən ömür boyu yaxşı ola bilmərsən, ya oradan istifa ver, ərzə yaz, rədd ol, ya da ki, sənin də vaxtın inşallah gec-tez çatar. Heç biriniz heç ara qasa bilməyəcəksiniz. Amma bir dənə mən onu bilirəm ki, Azərbaycan xalqı da yaxşı bilir ki, yaxşı ilə pis heç vaxtı heç kim unutmur. Yazınıza saxlayın polislər, bugün karol sizin əlinizdədir, amma sabahların vaxt ki gələndə ayağımızı diriyib başımıza, yerdə yıxıb ayağımızı boynunuza qoyanda, bıçağı diriyəndə sizin başınıza, gözünüzə, onda siz nə cavab verəcəksinizsə mən bilə bilmirəm. Bu sözümü yazınızdan çıxartmayın. İnşallah o vaxta az qalıbdır. Sizin vaxtınız gəlməlidir. Çünki bu təzavüzü siz ermənidən seçilmirsiniz. İnşallah, darıxdırmayın o sözü. Eləyin, nə əlinizdən gəlir eləyin. Eləyin, bizim də vaxtımız gələr inşallah. Bizim də həyətdə bir toy bayram olar. Onda görək siz nəsələr, harada yaşayacaqsınız, kim, sizin balalarınızı biz sizin gözünüzün qabağında sizin kimi təzavüz edəcəyik. Sizin beşikdəkilərinizi sizin gözünüzün qabağında təzavüz edəcəyik. Onda görək siz nə deyəcəksiniz bizə? Sözünüz olacaq mı bizə deməyə? Cənab polislər, Heydər nəsli gəldi gedərdi. Bu torpaq qalacaq, onsuz da bu torpaq bizim torpaqdır. Pis yaxşı biz bu torpağı onsuz da qaytarmalıyıq bu xalqa. Amma kimlə? Sizin kimi bir qiriyyətlərlə. Siz elə bilirsiniz ki, o şəhid aralarına söz deyənin özünün sözüdür o. Hə, qardaş. Mən bilirəm də, qardaş. Hakimiyyət, İlham Əliyev atıb ortaya. İnanın mənə ki, o çumu ki var ha, o çumudur, o heç kimdir. Ona pul verib, 6
var milleti. Ne deri ki, Mübariz İbrahimov'u da hemen vəziyyətdə alsatdılar, sındırdılar. Niyə görə? Çünki bunların qanında Yezidi, Kürt, Erməni qanıdır. Bunlar belə təcavüz edir bu millətə. İlham Əliyevin bu günləri imkanı olsa, bu milləti əgər dünyadan qorxmasa, bu milləti komanda verər ki, hamısını qırın, bastırın yerin altına, baxşedir. Səs sorağı da çıxmasın. Hamısını da yediyinə var, da Rus demişkən. Qırın, batırın. Amma qorxur, eləyə bilmir. Görürsən, belə də çıxır əvəzini. Yəni, belə qanını alır. Bu gəlifti Türkün axırına çıxmağa. Türkün də axırına çıxa bilməyəcək. Çünki Türkdür. Sərana Türk. Bütün millətlər bu dəqiqə hamısı birləşib, şükür Allah'a, Azərbaycanın bütün xalqları birləşib, hamısı uca bir dənə yaxşı komanda gözləyir. Amma yaxşı komanda. Onu da inşallah Serona bir dənə kişi çıxıb ortaya verməlidir. Geci tezi var. Evi yoxdur, biz özərik. Anaların əlindən öpürəm. Şəhidlərimizin qabağında baş əyirəm. Diz çökürəm. Murat dadaşırdı, nə toxdu, nə dilonadı, bilmirəm. Amma bir ona o sözümü yadından çıxartma, qulağında sırıq elə. Fuad Muradov. Peyser. Yadında saxla ki, o söhbət ki var idi, gəlib onun vaxtı gəlib çatmalıdır, qaqula. Yadından çıxartma. Oldu qardaşım, çox sağ ol qardaşım, dəyərli fikirlərinə görə çox sağ ol. Qardaş düz deyir, vallahi düz deyir. Bu insanın ağzından çıxan kəlmələri bir oturub bir analiz eləyirik biz. Görün bu insan nə danışdı burada. Görün insan necə dəyərli sözlər, fikirlər sözləndi, səsləndirdi. Bu gün qardaş bir dənə polisin əlində qalmışıq ha. Mən bu gün yenə təşəkkür edirəm. Mən bu gün polisə müraciət eləmişəm. Azərbaycan polislərinə müraciət eləmişəm. Bax vaxt gələcək, yalvaracaqsınız, dizlərinizi atıb bu xalqdan əf diləyəcəksiniz. İlham Əliyev sizi 5-600 manat müqavilində satın aldı sizi. Ləyaqətinizi, şərəfinizi satın aldı. Xalqa qarşı çıxartdı sizi, ay polislər. Vaxt gələcək, buna görə peşman olacaqsınız. Xalqdan əf diləyəcəksiniz, amma onda artıq gec olacaq. Deyirik ki, ziyanın yarısından deyir, dönmək xeyirdir. Keç xalqın tərəfinə. Əgər sən xalqın tərəfinə keçsən, ay Azərbaycan polisi, sabah qurulacaq yeni hökumətdə sənin də öz yerin olacaq. Və sənin də ən böyük, sənin də payın olacaq ki, sənin də adın o şərəf lövhəsində olacaq ki, kişi adamı idi. Xalqın ləyaqətini, xalqın namusunu, xalqının dəyərlərini hər şeyin üstün tutdu. Hətta öz işini, öz ailəsini, öz maaşını, hər şeyi atdı kənara, dedi, yox, mənə xalq önəmlidir. Bax, polislər, mənim dediklərim sizə aid da, məni diqqətlə dinləyin. Az qalıb, İlham Əliyevin ömrünə az qalıb, o gedəcək. Ortada olan sizə olacaq. Ortada qalan siz olacaqsınız. Yalvaracaqsınız bu xalqa. Əf diləyəcəksiniz bu xalqdan. Bağışlanmanızı diləyəcəksiniz. Artıq onda gec olacaq. Kim ki, bax, bugün hər hansısa bir nəfərə siz işgəncə verdiniz o meydanlarda. Elə birisi ki, onu unudunuz ha. Bugün bandatdeldə, nə bilim, polis bölmələrində işgəncə verdiyiniz insanlar var ha. Hacı Talehdir, nə bilim, digər möminlər, qeyrətli möminlərimiz, eləcə də cəhbətçilər olsun. Bugün Niyaməddin Əhmədova işgəncələr verirsiniz. Elə birisi ki, verdiyiniz bu işgəncələr hamısı yerdə qalacaq. Tofiq Yabulunun yazığı nə qədər döymüsüz. Qarabağ qazımıza elə bilirsiniz ki, verdiyiniz bu işgəncələr yerdə qalacaq. Və bilmirsiniz ki, o işgəncə verdiyiniz adam İlham Əliyev rədd olub gedənə sıra sənin dalına pas soxacaq. Bilmirsən mi? Ay polis, bilmirsən sən bunları. Bunları fikirləşmirsən sən. Elə bilirsən ki, İlham Əliyev hər zaman bu hakimiyyətdə qalacaq. Ay millət, ay gözəl xalqım, biz bunları analizəyə, bunları bir şey eləməliyik biz. İlham Əliyev kimisini atıblar ortaya, xalqı təqqir eləyir. Buna da susuruq, ha kişi. Buna da bir susuruq. Alo, buyurun, canlı yayındasın. Axşamınız yaman, ata.
Akşamınız xeyir, buyurun canım. Başım mağazan milletimə salam edirəm. Şanslanı qardaşdı. Siz tanımsız qal, ben bir işinlə iştirak edirəm. Bəli, bəli, bəli. Bu millətə sözümdür. Yani biz onları əgər bağışlasaq, bizden bizim kimi millət heç olmaz olsun. Biz onları bağışlasaq, Fuad Murad doğdu, Fuad Murad deyildim. Fuad Muradım, hamınız vaxtı gələcək. Sizin hamınız bir vaxtınız var. Burada mən danışıram, mənim için vaxt deyil. Bir de dişim bağırsağım kesin, amma bir moment var. O moment gəlir çıxanda hamınız bu millətin əyaqları altında qalasınız. Hamınız. Siz Fuad Muradovdu, sonra biz neyə ki Fuad Muradov deyik? Biz o kadar aşağılayanlar oldu ki bu uğraşlarla. O şey Hazır Balaydı, nədir o Azərbaycan bir şey. Evet, Hazır Ədəbli, sonra deputat Hazır Ədəbli, o bu, hamı. Sənin Hazır Bala, koca götünü dağıtacaq. Darıxmasını da. O Hazır Bala, hamısını bir-bir cəzası meydanda görüləcəkdir. Yani biraz bir balaca qalıqdır, bir balaca gözləyək, inşallah çıxacaq meydanlara. Yani biz heç nəyə unutmamalıyıq, biz tarixdən bəri, biz yüzlü bir millet olmuşuz. Bizi prosto bu uğraşlar belirlediler. Bu görbaca köpeği oldu. Bu vəziyyəti gəldi, saldı bizi bu milleti. Yani bunun da bu, yani o direniniz bir vaxtı bir direnizdi. Uzak başı inşallah olan köməklə bu il direnine getmeyecek. Yani bu il yani inşallah getmez. Yani getirəsi olsa əgər biz elə bir, bir millet kimi olayıq. Yani bunu bilsin bizim xalqımız. İnşallah olmayacak o. Yani o Fuad Muradov'da onun hamısını gelir. Fuad Muradov ailesi, inan onların hamısının ailesi böyle bu Azerbaycan'da ile kırılık gidecekti. Yok olabilir. Hiç doğru da olmayacak onlar. Çünkü onlar bir gayretliler. Bir şehit anaların eğer təhkir edilen bir uğraş demir uğraşdı. O ne o şəxsi, adam şəxsi demir. İnsan da o uğraşdı. O ermen olabilir. Başka hiç kimi hiç bir Azerbaycanlı kanı akan bir insan. Bir şehit anaların o sözü demez. Hala onunla da belə onu təhsilini təsdiqləyəməz. Ya təsdiqləyə ki, mən deymişəm, darımda oturam, kim nəsə. Gör, bu insan nə qədər bir qeyrət. Deməli, bu insanlar düşməndir. Bunlar bizim düşmənimiz, zahimlidir. Biz də düşmənə qarşı neyəmə lazımdır? Döyüşmək lazımdır və məhv eləmək lazımdır onları. Vəssalam, inşallah biz onları məhv edəcəyik, bu yaxındadır. Yəni, bizim millət oca aylıqdır. Yəni, hər şey göz qabağındadır. Yəni, bir dəqiqə də hal-hazırda, alo. Bəli, eşidirik bəy. Alo. Yəni bir də belə hal-hazırda özünüz bilirsiniz ki, sabahdan da vəziyyət qayda çətinləşdirilir. Bütün hər yanlar bağlanacaqdır. Hər həftə belə olacaq. Yəni bu dəqiqdir. Yəni ki, milləti konkret qırmaq istəyirlər. İnşallah qıra bilməyəcəklər. Bunların axırına çıxacaq millət. İnşallah Allahın köməkliyi ilə. Yəni biz heç nəyi unutmamalıyıq. Bizim o cür oğlanlarımız getdi. Onların heç birinin qanı yerdə qalmamalıdır, ay millət. Onların hamısının qanı alınmalıdır. Onlar bir dəqiqə durub hamısı ölmüyor onlar. Onlar cismən ölürlər, ruhən yaşayırlar ay millət. Başa düşün. Onlar hamısı onların qanının alınmasını gözləyirlər. O torpaqların qayıtmasını gözləyirlər. Ki biz o torpaqlara qayıtmalıyıq. Bizim əgər bugün Qarabağımız gedirsə, səhərləri bura da gedəcəkdir. Gəncədə gedəcək, Ölənkaranda gedəcək, Masal, bütün torpaqlarımız hamısı bir-bir gedəcək. Bakı özü gedəcək. Biz buna susmamalıyıq, ay millət. Hamı qalxmalıdır və döyüşməliyik. Bunu başa düşünmür dəfəni. Vallahi deyirəm, bax çıxırıq. Mənim kimi, məndən də o qədər dələboy oğlanlar var ki, Allah haqqı, hamısı prostu dişi bağırsan kəsir, heç mi eləyə bilmir. Bir çıxır vurub gözü başını dağıda soxurlar içəri, öldürürlər, işgəncə verirlər. Amma çıxacaq, inşallah Allahın köməkləri çıxacaq. Bir dənə adı bir tane moment gözleri, o moment gelecek inşallah. Allah'ın kömeliyle o moment gelecek. Biz hiçbir şeyi unutmamalıyız. Biz Qarabağı unutmamalıyız. Biz Xocalını unutmamalıyız. Biz şehitlerimizi unutmamalıyız. Biz Mübariz İbrahimov'u unutmamalıyız. Ay millet, bunu başa düşün. Biz bu qəhbələri çıxdıqları yerə soxmalıyız. Əbədi olaraq. Bu qədər deyirik. Oldu bəy. Çox sağ olun bəy. Sağ olun. Bəli, unutmamalıyıq. Başımıza nə gələn varsa unutmamalıyıq. Dostlar, Qabil bəyin canlı yayını başlayıb. Mən efiri bitirim. Qabil bəyin canlı yayını başlayıbdır. Hər kəs İnqilab TV Azərbaycana geçsin. Orada Qabil bəy canlı yayını başlayıb. Təşəkkür edirəm diqqətiniz üçün, baxdığınız üçün. Bəyənin, paylaşın. Susmaq lazım deyil. Bunlar rədd olub getməlidir. Başqa variant yoxdur.